Amerika Birləşmiş Ştatlarında keçirilən prezident seçkilərində qalib məlum olsa da, səsler hələ tam hesablanmayıb. İstənilən halda bu nəticənin dəyişməsinə təsir etməyəcək. Tramp artıq Birləşmiş Ştatların 47-ci prezidentidir. Onun ağ evə növbəti gəlişi əksər ölkələri, o cümlədən Vaşinqtonun siyasətinin qidasına gedən Rusiya, Ukrayna, İran və Fələstini düşünməyə vadədir, va'dalar edir. Amerika Birləşmiş Ştatlarında təşkil olunan prezident seçkilərində qalib müəyyən olunsa da, yekun nəticələr hələ açıqlanmayıb. Alyaska və Maine ştatlarında səsler hesablandıqdan sonra Trumpun topladığı seçici səsi 295-ə çatdı. Demokratlıq partiyasının onların rəqibi, hazırkı vitse prezident Kamala Harrisin topladığı seçki səsi isə 226-dır. Nevada və Arizona ştatlarında səsvermənin nəticələri yalnız simvolik məna daşıyacaq. Onların tezliklə açıqlanacağı gözlənilir. Harris isə məğlubiyyətini nəticələr məlum olandan 16 saat sonra etiraf edib. O, Vaşinqtondakı Harvard Universitetində tərəfdarları qarşısında çıxışı zamanı bildirib ki, seçkilərin nəticələri onların arzuladığı kimi alınmayıb. Onun məyus dolu çıxışı sətirlərini göz yaşlarına boğub. İstilada Tramp artı abşın 47-ci prezidentidir. Onun ağ və növbəti gəlişi əksər ölkələri, o cümlədən Vaşinqtonun siyasətinin güdazına gedən Rusiya, Ukrayna, İran və Fələstinə düşünməyə vadər eləyir. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Vladimir Putinin Trampla telefon əlaqəsi yaradacağını istisna etməyib. Bu danışıqlarda iki ölkə arasındakı münasibətlərin gələcək taleyi və Ukrayna-Rusiyasının gələcəyi barədə gismənləsə üyrənməyə yol. Ukrayna prezidenti Volodimir Zelenski isə artıq Trampla telefon əlaqəsi yaradıb və aralarındakı danışıqları möhtəşəm adlandırır. O bildirib ki, yeni seçilmiş prezidentlə sıx əlaqələr davam etdiriləcək. İranda isə hesab edilir ki, Trampun İranla bağlı siyasətini yenidən nəzərdən keçirmə imkanı yaranıb. Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi İsmail Beqay bildirib ki, Tramp yalnız siyasətləri düzəltmək şansı qazanıb. "Abşin müxtəlif hökumətlərinin siyasətləri və yanaşmaları ilə əlaqədar çox acı təcrübələrimiz hər yəmi məlumdur. Donald Trampun qələbəsini bu yanaşmaları yenidən qiymətləndirmək üçün fürsət sayırıq", o vurğulayıb. Hemosteşulatının sözçüsü Sami Əbu Zəhrə isə bildirib ki, Abişin yeni prezidenti qəza bölgəsində mübarizəni 100 saat ərzində dayandırmaq vədinin hansı dərəcədə real olduğunu göstərməli idi. Rəhmet Əfətullayev, ATV xəbər.